Davam edək Options'ın Display bölməsi ilə. Display adı üstündə sırf görünüşlə bağlı məsələləri tənzimləyəcək. Belə bir iyerarxiya yaradaq yenə ölçəni bu hissəyə klikləyəndə. Baxın, Action bölməsinin yanında bizim qrupla bağlı işarələrimiz var. Bu adlanır plus minus button. Hansı ki biz bunu data menüsündə qruplaşdırmada görmüşdük. Həmin hissənin üzərinə klikləyəndə hər bir belə deyək də qrupun öz içərisinə belə deyək yığır. Yəni komediya janrında olanlar, bioqrafiya və digərləri. Bu plus minus buttonların görünüb görünməməyini tənzimləmək üçün iki seçim var. Ya gələrəm buradan bu hissədən seçimi götürərəm, baxın. Ya da sağ düymə Options'ın içərisində bunun digər adı da Expand Collab button. Ki, check götürdüm, OK dedim, həm hissələr görsənməyəcək. Sonra burada nə var? Show Contextual Tooltip. Bu nədir? Hər hansı bir dəyərin üzərinə heç klikləməyə ehtiyac yoxdur. Gələndə, baxın, mənə belə bir yazı göstərdi. Sum of büdcədir, dəyəri 350 milyonda səhv eləmirəmsə, yoxsa 35 milyon. Action'dır və Danimarkada istifadə olunur. Bu Contextual Tooltipdir. Ki, bunu görünüb görünməmək üçün yenə Options'dan bu hissədən, displaydən check'i götürüb OK desəm, bu dəfə baxın, həmin o tooltiplər görünməyəcək. Növbəti hissədə seçimim nədir? Baxın, əgər mən diqqətlə baxsam görərəm ki, bu hissədə, baxın, file teller, label'ım var və filter button'ı var. Həmin o label adının və filter button'ın görünüb görünməməyini tənzimləmək üçün ya gəlib buradan file teller deyilən bir seçim var, fayılımın baş hissəsini ya buradan tənzimləyərəm, ya da sağ düymə Options'ın içərisində displaydə olan bu seçimi tənzimləmək vasitəsilə həyata keçirək. İndi baxdıq nəyə? Baxın, bu dəfə deyəcəyim məsələ biraz maraqlıdır. Bütün pivotumu boşaltdım. Yəni, standartda mən pivotda nə edirdim? Hər hansı bir sətrə, sütuna, filtrə və digər hissələrə göndərəcəyim məlumatları sürüşdürüb göndərirdim belə. Yəni, bu hissəyə çəkə bilmirəm. Options'un display bölməsində olan Classic Pivot Table Layout deyilən bir seçim var. Onu aktiv edib OK deyəndən sonra baxın, belə bir pivot yaranır. Və burada göstərir ki, drop et, yəni drop sürüşdürmək üçün, misal üçün, dəyərlərini bura, sətirlərdə yerləşən məlumatları bura, sütunları bura, filtrdə bura. Yəni, biz standart olaraq janrı necə sürüşdürüb atırdıq sətirləri, sətirdə görsənir. Artıq bu dəfə janrı mən sürüşdürüb buradakı sətrə də ata bilərəm. Aydın da, eyni şeydir. Həmən janrı sürüşdürdüm, buradakı sətrə atdım. Sonra ölçəni sürüşdürüb bir də üzərinə atanda artıq janrın az strukturunda ölçü olacaq və eyni qayda bu şəkildə davam edəcək. Ki, büdcəni də sürüşdürüb dəyər hissəsinə göndərsəm, bu şəkildə formalaşmış olacaq. Geri qaytarmaq üçün buradan tutub sağa, daha doğrusu geriyə doğru çəkə bilərəm. Yəni, mən istədiyim məlumatı buradan tənzimləyirəm. Misal üçün, ölçəni sürüşdürüb bunlar boyu olan hissələrə göndərmək istəyirəmsə, gəldim, geri qaytardım ölçə və sütunlar olan hissəyə klikləyəndə ölçələrim sütunlar boyu olan məlumatlarda görsənmiş olacaq. Yəni, pivotumun daha fərqli tətbiq edilmə versiyasıdır bu. Displaydə baxırıq nəyə? Show the value row. Bu nədir? Mən əgər belə bir şey etsəm, misal üçün, lazımdır nə? Hər ölçədə olan kino sayı və ikinci bir, baxın, büdcə əlavə edən kimi value deyilən bir hissə yarandı burada. Bu value-nu görünüb görünməməyini tənzimləyir. Asığı bu value burada da yaranmalı idi. Bəzi hallarda yaranır, bəzi hallarda yaranmır. Amma bu hissədə siz tətbiq eləyəndə sizdə value deyilən bir yazı gələcək. O yazının görünüb görünməməsini tənzimləmək üçündür. Yəni, sıfırdan tətbiq eləyək, baxaq. Deyirəm ki, nə? Janr olsun. Hər janrın sayı və hər janrın hissəsi lazımdır. Aha, yenə gəlin. Baxın, amma column bölməsində burada value-nu görürük, sütunlar boyu. Bu value seçiminin görünüb görünməməsini tənzimləmək üçün, baxın, gəldi values. Bunu sətrə göndərdim, onda gəldi. Həmin bu yazının görünüb görünməməsi üçün burada belə bir seçim var displaydə. Deyir ki, show the value row.
value sətrini görmür. OK desəm, aha, olduğu kimi qaldı. Amma bu məncə kolon bölməsində olanda olmalıydı. Baxın, görsəndi, values. Sağ düymə, pivot table options, display, deyirəm ki, görsənməsin. OK, OK. Baxın, value sətri görsənməmiş oldu. Aydındır, həmin o seçimi tənzimləmək üçündür. Displaydə baxaq nə qaldı? File list var. File listin seçimi, sortlanmaq seçimi. Bunu da başlayanda demişdik A-dan Z-yə və data source hansı şəkildədirsə, hansı ki, biz eyni məlumatı buradan da A-dan Z-yə və data source hansı şəkildədirsə, o formada sıralaya bilərik. Pivot table options'ın display bölməsi bu qədər.